Dünen Oktay da izleyipti, o da ağlayıptı. Görmek istersen Oktay. İstiyorum, istemiyorum. Kardeşinin evezi. İstiyorum. O da senin kimi bak gözyaşları tökür. O da seni izleyip ağlayır. Öpüm onu bana, hiç olmasa bir ürün yani. Şan çıksın. Oktay, hoş gördük seni. Hoş gördük. Hatırladın Mehmet Ali dayını. Salam aleyküm. Hamı senin Azerbaycan dilini nece güzel öğrendiğini dediler. Sağ ol Oktay, yetersiniz. Onu da vardı. Ya bacım biraz köşüm fıkırdı. Azerbaycan dilinde pis bilirim deyir mən. Ama Oktay Çemenli'ye gelende 20 güne Azerbaycan dilini öğrenip. He, Mehmet? Bəli. Bizden Azerbaycan'a danışırdı. Bütün uşaqların Azerbaycan'a danışırdı. Oktay, emini gördün, hatireler, Çemenli'ye döndün, babanı, neneni hatırladı. Eşidir Oktay yani. Ya bu kıskış mı? Yaxşı eşitmir. Yaxşı eşitmir. Deyir, yaxşı eşitmir. Yani oradan... Aha. Ne yapacak bu? Herkesi hatırlayırsan. Emin eşidir seni, buyur. Danış Oktay, ben bilirim... Sesin nitkin tutulubdu. Mən bilirəm danışmaq çox çətindir sənə. Çox ağırdı danışmaq. Ya prosu proşeniya za za kolto. Так получилось, что не было связи. Мы очень хотели к вам приехать. Много обстоятельств, которые, ну, не знаю, почему. İsteyibdi gelsinler. Yani aslında onlar hemşe ürekleri burayla döyünübdü. Onu deyim Mehmet Ali dayı. Her zaman ürekleri burayla döyünüb. Her zaman isteyibdi. Hatta İnna'nın böyle deyək, dünenleri eşittiniz. Bilet alıp atasına sürpriz eləyib, hediye edib ki, atası geçsin Azerbaycan'a. Buyurun Mehmet Ali dayı, nesil sözünüz varsa? Sözüm odur ki, gelebilirse gelsin de. Ben isteyelim. Gel deyir de Oktay, ha. Deyir gel. Deyirim gel yine. Gel. Обязательно приеду, у нас билеты есть. Gel. Biletleri var. Biletleri var, bilirim. Geleceklerdi. Gelende sana ne pişirsinler, ne hazırlasınlar. Nece o evveller o Hint filmlerindeki kimi deyirdim bizi karşıladılar. Bu defa ne inesinler? Gel, gözümüz yoldadır. Ne hazırlasınlar sana Oktay? İndiden siparişlerini ver. Can Oktay, can. Göz yaşları. Gel, birbirlerinin, emlerinin gözü yolladı, gel.
Мы обязательно приедем. Мы хотим, чтобы вы приехали тоже. Мы вам сделаем, чтобы приехали. Приедем на могилу отца. Mütlek gelecekler. Gözlülük gelsinler Allah koysa. Oktay, mene ile gelir ki sanki atana kavuştun. O derecede, çünkü ben dünen sizin ailenizle de o danışarken onu hissettim. Sanki, yani bilmirəm, onu ben izah eləyə bilmirəm. Söz vermiştin Emine ki, geleceğim bir dəfəli Azərbaycanda yaşamağa. İndi sözünü tutmağın vaxtıdır. Artık Qarabağ da bizimdir, o torpaqlar bizimdir. Artık orada çok güzel işler gedir. Ne deyirsən, artık yaşamaq, İsrail'den köçüb gəlirsən Azərbaycana, Qarabağa. Həm də söz vermişsin də Məhəmməd Əli dayıya. Ay, Skype bağlantısı. Eşitdin məni? Skype'da problem yarandı. Hə? Texniki problem. Eşitmedim. Вы меня слышите, да? Ha, indi eşidirəm, indi eşidirəm səni. Gəlirsən, gəlmirsən, verdiyin sözü tutursan ya tutmursan, əmin onu gözləyir, o sözü gözləyir. Я обязательно приеду, я точно приеду. Gələcək. Gələcək amma. Mütləq gələcək. Oktay, mən sənə təşəkkür edirəm. Düzdür, sən axtarıram bu tip görüşlərə öyrəşməyibdi. Tamaşaçısı da öyrəşməyibdi. Amma belə de, bu pandemi eləyədi ki, biz öyrəşmədiyimiz çox şeyləri öyrəşdik. Öncələr bizə desəydilər, yuxu kimi gələrdi, qəbul etməzdi. Amma indi biz bu xəstəlikdən dolayı artıq bu cür şeyləri də qəbul etdik. Təəssüflər. Mən sizi ən qısa zamanda inşallah ki Azərbaycanda gözləyirəm. Hamımız gözləyirik, hamımız. Biz сразу к вам приедем. Deyir ki, nə vaxt, deyir ki, bitti bu məsələlər, ailəmlə birlikdə gəlirəm Çəmənliyə. Mən də orada gözləyəcəm sizi. Qurban kəsəcəklər gəlişinizə. Bilirsən neçə qurbanlar deyilibdi. Sizin gəlişinizə qoyunlar kəsəcəklər. Ya da ya o çiftə çox bir Sağ ollaş. Sağ ol Ayoxtay, sağ ol. Allah köməyin olsun. Amma yaddan çıxma, gəlməyin yaddan çıxmasın. Gəl, gəlməsə arxasınca özüm gedəcəm rahatım. Gəl. Gəlməsə də artıq yerin yurdun tapdıq da gedəcəyik. Gözün aydın olsun Məhəmməd Əli dayı. Mən səni yola salacağam. Çox sağ ol. Allah köməyin olsun. Amma otura bilirsən istəsən. Yox, imkan varsa gedim də. Hə. Qalib gedəcəm. Hə. Gözün aydın olsun. Çox sağ ol. Buradan da bütün Çəmənlini bizi oradan izleyenler salamlayın. Allah köməyiniz olsun. Allah razı olsun sizden. Borcumuzdur. Ha, çok sağ olun. Bu bizim işimizdir. Çok. Bu proyekt yarananda elə bunun için yaranmıştı da. Düz de indi belde. Neyse git bence. Yola salım sizi. Yola salım. Çok sağ olun. Sağ olun. Sağ olun. Aziyetler. Allah. Buradan. Allah aziyetinizden uzak olsun. Özünüze yaxşı baxın. Sağ olun. Özünüzə yaxşı baxın, görüşəcəyik. Yavaş buradan ehtiyatla düş, bir sağ olun. Sağ ol. Bir də o meyitin həkimi. Onu da həll eləyəcəyim, söz. İndi bu dəqiqə. Gözlüyü 10 çıxı deyirəm.